Hörmətli izləyicilərimiz, Şəmkir rayon Qılıncbəyli kənd sakini Fəridə Bayramova kanalımıza müraciət eləyərək öz şikayətini bildirib. Belə ki, onun övladı Hüseyin Bayramovu bir neçə şəxs aldadaraq Kapital Bank-dan onlayn vasitəsilə onun adına 2603 manat nağdlaşdırılmış şəkildə pul götürülüb. Qeyd edək ki, Hüseyin Bayramov eşitmə və danışma qüsurludur. Ananın bizə ünvanladığı müraciəti sizə olduğu kimi təqdim edirik. İnanırıq ki, hüquq mühafizə orqanları və aidiyyatı qurumlar yaşlı ananın səsinə səs verəcəklər. Cinayətkarlar lazımınca cəzalandırılacaq. İctimai Güvənlik İnformasiya Agentliyinin rəhbəri Famil Cəfərov yoldaşa müraciət edirəm. Bizim bu uşağı aldadıqlar, qrupovoy aldadıqlar. Adına kredit götürüblər. 2603 manat. Oktyabr ayının 12-sində, 12-si oktyabrdır. Cümə axşamı. Alladıblar, kredit götürüblər adına. Uşaq bilmir, uşağın xəbəri olmadan. Mən də bilməmişəm. Onun şəkilini çəkiblər üzünün. Online. Kimliyini çəkiblər, şəkilini götürüblər. Qrupovoy. Məhəmməddir. Onu eləyənlərin adı biri Məhəmməddir, biri Elgündür, biri Semaşko, biri də Fərid Hüseynli. Bunlar bizə mənim uşağımı şəhərə çağırıb, Gəncə şəhərinə çağırıb, alladıblar. Alladandan sonra da həmin dokumentlə onun adına pul götürüblər. Bizim də xəbərimiz olmayıb bu hadisədən. Bizim poçta məktub gəlib. Mən xəstəyəm deyin, Qılıncbəylidə qalmıram. Qılıncbəyli kəndində yaşayırıq biz. Könüllüdə qalıram, bacımın evində. Bundan da xəbərimiz olmayıb. Poçtdan zəng gəlib bizə məlumat verdilər ki, 3 gün bundan əvvəl bizə məlumat verdilər ki, sizin uşağın adına kredit var, kredit gəlib, sizin uşağın adına kredit olub, məhkəmədən məktub gəlib. Bildiriş gəlib ki, yəni ki, sizin uşağın adına 2603 manat kredit götürülüb. Bunu ödəməlisiniz. Mən deyilə bir imkanım yoxdur, bu bir. İkinci də ki, mənim heç xəbərim yoxdur bu kreditdən. Mən özüm xəstəyəm, bilmirəm. Heç nədən xəbərim yoxdur. Artıq dərəcədə xahiş edirəm, bu haqda bir ölçü götürsünlər. Mənim uşağımın adına olan pul krediti haqqında məlumat verirəm ki, yəni buna bir ölçü götürsünlər, köməkli eləsinlər bizə. Bu qrupovoy onları tapsınlar, görək kimdir bunlar, bu işi görənlər. Biz bilmirik. Mən savadsız adamam, heç dət bilmirəm, 10 illik təhsilim var. Yəni, mən belə şeylərdən başım çıxmır. Bilmirəm, nətər götürüblər, nətər eləyiblər, nətər alladıblar bunu. Onu mən başım çıxmır. Bilmirəm. Xahiş edirəm. Bu haqda bizə bir köməkli eləyəsiniz. Tədbir görəsiniz bu qrupovoy uşaqlar haqqında. Bütün uşaqların hamısını belə lalkarların çoxunu alladıblar. Birinə deyirlər, sürücülük vəsiqəsi alacağım, birinə deyirlər, telefon alacağım, alladırlar bu uşaqları. Başqa-başqa bəzi-bəzi şeylərlə müraciət edirlər. Uşaqları alladılar, bunlar da bilmirlər. Ona görə də kimliklərini, üzlərinin şəklini çəkib götürürlər. Onlayndan onlardan kredit götürürlər. Biz də bilmirik, bu haqda heç bir məlumatımız yoxdur. Bir də 6 aydır, 8 aydır, indi hələ bilirik ki, bilmirəm 6 aydır. Oktyabrdan bəri, gör neçə aydır. Aprel ayında bilmişəm ki, mən bu uşağın adına kredit götürürüm. Mənim bu şeylərdən xəbərim yoxdur. Mümkünsə bizə lazımı orqanlar köməkli eləsinlər. Ki, bu haqda məlumat verirəm ki, yəni mən ana kimi
bundan xəbərimiz yoxdur. Bu uşağın lalkarlığından istifadə ediblər. Xahiş edirəm, bu haqda bir ölçü götürürsün. Bizim imkanımız yoxdur. Bu uşağı da saxlaya bilmir. Hara lazımdır, o haqda müraciət edirəm ki, yəni bizə köməkli eləsinlər. Hamil qardaş, sizdən artıq dərəcədə xahiş edirəm. Bu haqda bizə köməkli edin. Sağ olun. Yaş görək nə tər çıxıb, yaxşı çıxmışsa göndərək.